Yadımlı rayonunun Honubak kəndi yaxınlığında mürəkkəb relieflı dağlıq ərazidəki meşə zolağında baş vermiş yanğının söndürülməsi istiqamətində tədbirlər fasiləsiz olaraq davam etdirilir. Bu barədə Yeniyavaz Komand Fövqəladə Hallar Nazirliyinə məlumat verilib. Bildirilib ki, ilkin hesablamaya əsasən təqribən 30 hektar ərazi yanıb. Hazırda aktiv yanğın ocaqları təqribən 1 hektar ərazini əhatə edir. Yanğının geniş əraziyə yayılmasının qarşısını alması və söndürülməsi məqsədi ilə Fövqəladə hallar Nazirliyinin Dövlət yanğından mühafizə xidməti, Mülki müdafiə qoşunları, xüsusi riskli xilas etmə xidməti və Cənub Regional Mərkəzinin müvafiq qüvvələri, Aviasiya dəstəsinin bir ədəd helikopteri, həmçinin Ekologiya və Təbii Sərvətlər Nazirliyinin meşə təsərrüfatı mərkəzinin və Regional Ekologiya İdarəsinin əməkdaşları və yerli sakinlər yanğın söndürmə işlərinə cəlb olunub. Yanğın mürəkkəb reliefli yüksək dağlıq ərazidə baş verdiyindən, yanğının söndürülməsində əsasən əl əməyindən istifadə olunur. Təbii hallar Nazirliyi bir daha əhaliyə müraciət edərək, qarşıdakı günlərdə havanın temperaturunun daha da yüksəlməsi fonunda yanğın təhlükəsizliyi qaydalarına ciddi əməl etməyə çağırır.